Avrupa'nın en mühim musiki hadisesi. 2011. yıl Eurovision heyecanı. Bu defa Almanya'nın şehri Düsseldorf'ta 56. Beynalxalq Eurovision musiki müsabiqəsində 43 dövlətin rəngarəng musiki təqdimatı. Səs vermələr, həyəcanlı anlar və 2 yarım final mərhələlərindən final mərhələsinə atlayanlar. Müsabiqə günü canlı yayım zamanı bəyəndiyiniz ölkənin kodunu yazıb istənilən mobil operatorundan 9450-yə göndərin. Bir SMS-in qiyməti 60 qəpikdir. Unutmayın, ölkəmizdən Azərbaycan təmsilçilərinə səs verə bilmərik. Yalnız xarici dövlətlərin ərazisindən Azərbaycan namizədlərinə səs göndərmək mümkündür. Bir nömrədən 20 səs göndərmək olar. Bu ilin Evro mahnısının təyin olunmasında siz də iştirak edin. Bütün bunlar mayın 10-u, 12-si, 14-ü ictimai kanalın canlı efirində.